Vitali Balasanyan'ın vəhşiliyini bütün Azərbaycan bilməlidir. Patinkası ağzıma girib, mənə torpaq yedizdirib, torpaq bura qədər boğulub məni. Mən su istəyəndə mənə sidik göndərdi. Və bu təcavüz məsələsinə gələndə isə, mən heç vaxt ondan danışmamışam, danışa bilmirəm. Olan olub, amma biz o yaşmağı, o örpəyi üzümüzdən açmayaq. Bizim milli mentalitetimiz. Bizim ürəyimizə o vaxt su səpilər ki, onlar paytaxtımızın ən gözəl bir yerində, ən açıq bir yerində onlar edam olunsun. Mənim arzum bu idi ki, mən Qarabağa, ermənisiz Qarabağa gedim. Xoş gördük Dürdanə xanım. Xoş gəlmişsiniz. Dürdanə xanım, son günlər, yəni ötən ay tarixi anlar yaşadıq. Xankəndi, Xocalı, Xocavənd, Ağdərəyə bayraqlarımız sancıldı. Şükürlər olsun. Xocalının geri alınma xəbəri sizdə necə təsir yaratdı? Rəhdə olsun, sevinə bildizmi? Qızım mənə dedi, mama, Xocalı alınıb. Fikirləşdim ki, yenə yalan xəbərlər falan. Dedi, yox mama, alınıb, bizimkilər artıq Xocalıya girib. Deyəndə mən elə bir ki, həmin saniyə boğazım qurudu. Nə ağlaya bilirəm, nə danışa bilirəm, nitqim qurudu. Əlbəttə ki, Xocalı bizim şəhid şəhəri idi. Şəhidlər şəhəri idi. Bizim Gürov şəhərimiz idi. Başqa rayonlardan fərqli olaraq Xocalı ağlayan torpaqdır. Xocalının torpağı 31 ildə ağlayır, bizləri gözləyir. Və o torpaq da bugün sevinir. Sahibi gəlib. O torpaq da bugün sevinir ki, onun insanları gəlib, adamları gəlib. Bizim çıxmağımız bir faciə oldu. Qayıtmağımız bir faciə olacaq. Görün kimləri itirdik. Xocalı bir gecədə görün nə qədər şəhid verdi. Əsgəranın asfaltı var. O magistral yol ki, Qarabağın Əsgərandan keçir. O yolda biz əsir düşəndə üzü quyulu uzandıq. O asfaltın üstünə. Bax, o asfaltın üzərindən, o üzü quyulu uzandığımız asfaltın üzərinə çatanda, həmin yerə çatanda. Mən o diriyə qalib gəlmiş dövlə. Qalibiyyət orada yaşayacaq. Dürdanə xan, ikinci bir sevincimiz isə separatçıların əli qana bulaşmış. O separatçıların tutulması, həbs olunması oldu. Bəli. Amma azadlıqda olanlar hələ də var. Bəli. Məsələn, elə Vitali Balasanyanı götürək. O Balasanyan ki, bir çoxları amma yaxınlarda həm erməni mətbuatında, həm də bizim elə öz sosial media istifadəçiləri arasında onun tərəfini saxlayanlar oldu ki, o Xocalılara kömək eləyib, milli qəhrəmanımız Allahverdi Bağırovla yaxşı münasibətləri olub, yəni onun azərbaycanlılara yaxşılığı keçib əksinə. Yəni, bunlar doğrudurmu? İstəyərdim, ümumiyyətlə, siz Balasanyanı tanıyırdınızmı? Bəli, tanıyırdım. Yaxşı ki, elə o olub onların komandiri. Niyə? Xocalının, tək Xocalının 1050 nəfərini azad etdi Vitali Balasanyan. O da niyə? Allahverdi Bağırovun göstərişi ilə. Mənim əsir qızlarımı ver. Bir gecənin içində aldı. 26-sından 27-sinə keçən gecə. Bir gecədə 50-60 qadın uşaq aldı Allahverdi Bağırov. Onu kim eləyə bilərdi qızım? Heç kim eləyə bilməzdi. Allah ona qəni-qəni rəhmət eləsin. Yəni Allahverdi Bağırovun sözünün kəraməti olub, kəsəri olub ki, Vitali Balasanyan ondan qorxurdu. Elə qorxurdu, hörmət eləyirdi yeri gələndə. Ona görə o əsirlər verdi. Təbii ki, qarşılığında nəsə alırmış. Yanacaq alırmış, siqaret alırmış, çörək alırmış filan. Və əsas odur ki, o deyir, müharibə olanda müharibənin qeyrəti qadınlardır. Elə bu müharibələrdir, hamısı torpaq analara görə olur. Ana torpaq və qadınlara görə. Biz Azərbaycanlıyıq. Biz Azərbaycanlıyıq. Bizim milli mentalitetimiz var. Biz müsəlmanıq. Onlar isə xristiyandır. Mən heç vaxt qəbul eləməmişəm, eləməyəcəm də ki, biz onlara əsir düşdük. Mən bu günə qədər həzm eləyə bilmirəm bunu. Bizim qadınlar, qızlar, niyə o gül kimi qızlar əsir düşüb, o gönçələr solmalıydı. Və Balasanyanın məhz əməllərini deyəcəm. Mən təbii ki, məlumdur ki, mən dəfələrlə demişəm, əsirlikdə qalmağımın o 8 gün səbəbi qardaşım olub. Mən qardaşıma görə qalmışam. Düzdür, yaralanmışıq həmin gecə.
Həmin gecə orada yaralandım. Sağ ayağımdan güllə aldım. Qardaşım böyür tərəfdən yaralandı. Biz əsir düşdük. Bizi kişilərdən ayırdılar. Qadınlar bir otağa girdi, kişilər başqa otağa. Əməlli başlı türmə idi. Polis idarəsinin, əskərən polis idarəsinin zirzəmisi. Əməlli başlı türmə idi. Və biz o, qardaşım da məndən ayrı düşdü. Həmin 26-sından 27-sinə keçən gecə, və dediyim kimi, Allah verdi bağırıb, Vitali Balasanyanla danışır ki, mənim qız gəlinimi ver. Mən səndən kişi istəmirəm. Bax, bu dəqiqə mənim qız gəlinimi mənə ver. Nə istəsəm verəcəm. Vitali Balasanyan da dediyim kimi, Allah verdi bağırıbdan çox çəkinirdi və o benzin yanacağa görə həmin gecə 40-50 qadın uşaq dəyişildi və mən o qapı ki açılır, qapının arxasına girdim. Qardaşıma görə çıxmadım. Bunu bütün Azərbaycan bilir. Yəni, duyanlar, eşidənlər bilir. Mən fikirləşdim ki, mənim ailə üzvlərimdən xəbərim yoxdursa, mənim qardaşım buradasa, mən çıxıb onu qoyub çıxmayacaq. Və çıxmadım da və ona görə də başım çox işgəncələr çəkdi. Və Vitali Balasanyanın hər gün qarşılaşdığım insan idi. İnsan yox, separatçı. Mən tək kamerada qalırdım. Tək otaqda qalırdım da. Yəni onu, mənim o aldığım kameraya heç vaxt girməyib. O həmişə çağırtdırıb məni. Və hər gündə görürdüm Balasanyanın koridordan əsirlər tərəfinə keçməyi və əsirlər tərəfə keçəndə onların qışqırtısını eşidirdim. Mən bugün Erməniyə dua eləyirəm. Niyə? Balasanyana dua eləyirəm. Deyirlər xəstədir, həkim nəzarəti altındadır Ermənistanda, Yerevanda. Mən bugün dua eləyirəm ki, ay Allah, Balasanyan ölməsin. Balasanyan gəlsin, bizə cavab versin. Mən şəxsən ona suallarım çoxdur. Elimin, xalqımın, millətimin igidləri var, onun cəzasını verəcək. Mən əlimi murdara vurmaram. Amma suallar verərəm. Faiqin nə günahı var idi? Sən o Faiqi aş süzən kimi deşik-deşik elədin. Elətdirdin, özün əmrin verdin. Xəqaninin nə günahı vardı, onun başını kəstirdin. Və oradakı o oğlanların nə günahı vardı, sən onu güllələtdirdin, başını kəstirdin, astırdın, yandırtdırdın. Nə? Bu da Balasanyanın göstərişiydi, əmriydi. Və bir gün belə bir otaq idi, məni qoydular stolun başına. Mən bunu həmişə danışmışam da, əllərimi də belə qoymuşam. Xocalının o silah atan uşaqlarını hamısını doldurdular o otağa. Qızım, onları mənim gözümün qabağında elə döydülər. Mən üzümü tuturam belə, ağlayıram. Buradan dubinkanı salır Karo. Karo da əskərən yanğın söndürmə idarəsinin rəisiydi. Dubinkayla əlimi sar, əlimi üstə dubinkayla vurur ki, bax. Boynumun dalına dubinkayla vurur, kürəyimə dubinkayla vurur ki, bax. Ağlayıram o güllələnən uşaqları. Deyirəm, vurmayın da, vurmayın. Vurmayın, deyirəm. Karo məni döyür. Vurmayın, deyirəm, karo məni döyür, vurur. Nəysə, bax, o, necə deyim, o işgəncə idi mənim üçün. Onlar üçün, oğlanlar üçün ölümü idi. Mənim üçün ölümdən də betər idi, işgəncədən də betər idi. Çünki mənim gözümlə də mənə işgəncə verirdilər, baxışımla da. Mən o qədər əziyyət çəkmişəm orada. Mən rabitəçi olmuşam. Xocalı faciəsinə qədər mən telefonist olmuşam. Mən hərbiçilərlə işləmişəm. Hərbiçilərin əlində silah, mənim əlimdə silahım, telefonum olub. Elə əsas işləri biz görürdük. Xocalı blokada dolanda Vitali Balasanyanın vəhşiliyini bütün Azərbaycan bilməlidir. O Allah verdi Bağırova deyir, görürsünüz bir videoda var, deyir Allahın ermənisi sizə salam verir. Erməninin Allahı yoxdur. Erməninin Allahı olsaydı, ay Vitali Balasanyan, o boyda Xocalıları niyə öldürdürürdün? Niyə başını kəstirirdin, niyə yandırırdın, niyə asırdın, niyə kəsirdin, niyə o uşaqları tutub sinəsindən, körpə uşaqları ya, 3-5 yaşlı uşaqları niyə sinəsindən tutub qaldır, vururdun divara ki, çörək yoxdur, su yoxdur, ağlama. Uşaqlar qışqırırlar, səs alırlar, analar qışqırır, balamı öl, döymə, balasına niyə, anaları niyə vurdururdun, niyə döydürürdün, ay Vitali Balasanyan, o vaxtı da qızım, çoxu az da erməni kətlərinə getdi, erməni fermalarına getdi, nə bilim, bir qismi elə çaydan aşaraq, dərədən aşaraq öldü. Amma bu din ermənilər cahcalanla yola salınırlar. Mən elə sözümü onu da gətirəcəm. Xocalının bir qismi dondu. Balaca körpə, bir ana, üç balası ilə dondu meşədə qaldı. Balasanyanın göstərişi ilə o keçmiş Sovet ordusunun 366-cı motoratıcı alayı gəldi dincə halinin qabağını kəsdi. Yaxşı, sən işğal elədin, ay erməni. İşğal elədin Xocalını. Bəs o 366-cı alayı niyə sürdürüb təzdən o din cəhalinin, o qadınların, o uşaqların qarşısını kəsirsən?
Bəs orada xəstə də var, qoca da var, hamilə qadınlarımız var. Bəli, amma bizim bugün polislərimiz, humanist polislərimiz ermənilərə yol verir. Və yol verir, yoxlayıb buraxırlar. Deyənam, xarab olan maşınlarını düzəldirlər. Susuz uşaqlarına su verirlər, ac uşaqlarına yemək verirlər. Qadınları ilə danışırlar, kişiləri ilə danışırlar. Onlarda kişi yoxdur, ermənilərlə danışırlar. Niyə gedirsiniz? Bəlkə qalasınız. Niyə gedirsiniz? Hələ bunları belə təntənə ilə yola salırlar və gedənlərə isə bizim polis sual verir, jurnalistlər sual verir. Niyə gedirsiniz? Niyə qalıb yaşamırsınız? Onların qalıb yaşamağa üzü var. Üzü yox deyir onların bizlə yaşamağa. Bu separatçılar gəlir, tuturlar, gətirirlər. Bilirsiniz, mənə nə gülməli gəlir? Onları tutub həbsdə saxlamaq lazım deyil. Həbs cəza deyil bizim üçün. Həbs eləyirik, amma məhkəmə quracaqlar, onlara iş verəcəklər. Yox, bu cəza deyil. Cəzanı biz çəkdik. Cəzanı Xocalıdan 26-cı səhər güllələnən uşaqlar çəkdi. Cəzanı 26-cı tezdən separatçılar ki, bizim qarşımızı kəsdi, əli silahsız insanların qarşısını kəsib soyqırım törətdi. Cəzanı o soyqırımda biz çəkdik. Yəni, tutub həbs eləmək o cəza deyil. Onları edam eləmək lazımdır. Bax, mən bunu bir Azərbaycan qadını, o Qarabağda işgəncə görmüş qadın kimi söyləyirəm sizə. Bizim ürəyimizə o vaxt su səpilər ki, onlar Bakının ən açıq bir yerində, bax, bu paytaxtımızın ən gözəl bir yerində, ən açıq bir yerində onlar edam olunsun. Onların qanı bizim, bax, bu torpağa tökülsün. Ondan sonra o bir evdə 5 kişi şəhid olan ana bacılarımızın qardaşları şəhid olub, ataları şəhid olub, o 8 ailə tamamilə dağıldı. Bəs bunların qohumları var, qoy biraz sakit olsunlar. Onlar özlərinə hörmət eləyən bir həşərat deyirlər. Bugün yenə Qarabağda erməni var. Yenə şəxsiyyət vəsiqəsi alırlar bizdən. Vətəndaşlıq alırlar. Yenə evlərində yaşayacaqlar. Yenə bizlərlə üz-üzə gələcəklər. Amma mənim arzum bu idi ki, mən Qarabağa, ermənisiz Qarabağa gedim. Erməni olmasın. Mən o erməni ilə necə üz-üzə gələ bilərəm? Mən bir vaxt o erməninin patinkası ağzıma girib, mənə torpaq yedizdirib, torpaq bura qədər boğulub məni. Mən neçə saat özümə gələ bilməmişəm. O erməni ki, mənim ağzıma ayağını soxub. Al torpaq, istəmirsiniz torpağı yiyin. O ermənilər ki, məni bura qədər 6-7 saat soğuq suda saxlayıb. O ermənilər ki, mənim başıma nə zülümlər gətirib. Məni öldürüb, ölü bilib, yəni ölüm keçirmişəm də, ürəyim dayanıb, götürüb atıblar zibilliklərin üstə. O ermənilər. Niyə sən o körpə 3-5 yaşında uşaqların döyülməyinə göz yumdun? Niyə deyə bilmir? Sənin bəyəm uşağın yox idi. Sənin bəyəm evdə arvadın yox idi, bacın yox idi. Bəlkə bunların anası bacısı yoxdur. Var ya, qədirlərin bilmirlər. Qadınların namusuna toxunublar. Deyilənə görə. Hələ orada əsirlikdən sonra qalanlar da eşitdiyimizə görə olub. Bəli, orada. Bəli. Qadınlar qalıb. Əsir qalan qadınlarımız da bugün var. İndi yaşayırlar, yaşamırlar. Onu tək Allah bilir. Əsir qalan oğlanlarımız var. Onu Allah bilir. Və bu təcavüz məsələsinə gələndə isə, mən heç vaxt ondan danışmamışam, danışa bilmirəm. Bizim milli mentalitetimiz var, mən Azərbaycan qadınıyam. Üzr istəyirəm, mənim yoldaşım həmişə mənə bir söz deyərdi ki, deyərdi, Azərbaycan qadının üzündə görünməyən bir örpəyi var, bir yaşmağı var. Biz o yaşmağı açmayaq. Olub, olan olub. Amma biz o yaşmağı, o örpəyi üzümüzdən açmayaq. Bizim milli mentalitetimiz. Bugün mən Xocalıya qayıdacaq. Mən onkoloji xəstəyəm. Bugün mən Xocalıya qayıdacaq. Amma orada heç kimi görməyəcəm. Bugün mən Xocalıya qayıdacağım, o ətirli torpağı qoxlayacağım, amma mən orada əzizlərimi görməyəcəm. Bugün mən Xocalıya qayıtmaq istəyirəm. Bir ayağım gedir, o bir ayağım getmir. Bunun günahı kimdir? Mən ağlamaq istəmirəm.
bilirsiniz deyə. Düşmən bizim ağlamağımızı çox gördü. Amma bugün ağlamaq istəmirəm. Bugün biz azad Azərbaycanın, azad Qarabağın vətəndaşlarıyıq bugün. Amma insan özü tuta bilmir. Mən əskərlərlə necə keçib Xocalıya gedəcəm, mən onu özüm bilmirəm. Balasaniyə mənə dedi ki, bu Allah verdi Bağırov səni niyə belə tələb eləyir? Deyir, orada bir rabitəçi qızımız var, Sviyaziska. Mən orada bilmirəm sözündən başqa heç nə. Yox, bilmirəm. O iki kəlmədən başqa heç vaxt söz demədim. Erməni hətta məndə dubinka ilə döyəndə mən erməniyə yalvarmadım. Ancaq bu, qollarımı dişlədim, dilimi dişlədim, dodaqlarımı yiyirdim ki, səsim çıxmasın. O otağa, o kişilər olan yerə səsim getməsin divarın o yüzünə. Onları da qışqıranda qulaqlarımı tuturdum. Mən Balasaniyənə orada bir söz dedim. Gəlsə onun üzünə də deyərəm. Mən onun yadından çıxmaram. Mən ona dedim ki, mən sizə bir söz demək istəyirəm. Mən sizdən bir şey tələb eləmək istəyirəm. Mənim qardaşım burada əsirdir. Bu boynumun kökündə duran Karo dubinka ilə mənə belə vurdu. Dubinkanın ucu ilə belə vurdu, dedi ki, aa, sən burada göstəriş verirsən. Balasaniyən dedi ki, nə deyirsən, sözü de. Dedim, bilirsiniz ki, burada mənə nə qədər döydülər, nə qədər incitdilər. Mənim sizdən bir tələbim var. Mənim qardaşımı mənə verin. Mənim qardaşım burada əsirdir. Deyəndə Karo belə dedi, aa, axçı, sənin qardaşın da var burada. Dedim, bəli, mənim qardaşım burada kişilərin içində əsirdir. Vitali Balasaniyən mənə qayıdıb dedi ki, mən bilirəm. Sənə burada çox işgəncə verdilər, səni burada çox incitdilər, çox döydülər, gülə-gülə deyirdi. Bilirsiniz, o bir qımışmağı vardı onun. Və dedi, bilirəm, sənə çox əziyyət verdilər. Qardaşının adı nədir? Dedim, Elşad. Belə baxdı, ermənicə nəsə dedi, başa düşmədim Karoya. Sonra Azərbaycan dilində dedi ki, get gör, sağdır Elşad. Öldürməyiblər ki. Şey çıxdı. Karo çıxdı. Çıxdı və dedi ki, yox, sağdır. Dedi, deyin, gətirsinlər. Vitali Balasaniyən dedi. Və mən qapının ağzında diz üstə oturmuşam. Diz üstə oturmuşam. Qardaşım gəldi, girdi içəri. Qardaşım da çiyinləri belə yığılıb, əlləri yanında. O qədər döyüblər ki bunu. Bu tərpənə bilmir. Qardaşımı belə görəndə qucaqladım qardaşımın ayaqlarını. Qapının ağzındayam da. Qucaqladım qardaşımın ayaqlarını. Qardaşımın patinkalarından öpəndə, ayaqqablarını öpəndə. Karo buradan sağ tərəfinə mənə bir dənə təpik vurdu, yıxıldım yerə. Qardaşımın gözünün qabağında o məni təpiklədi. Orada məni döydü. Vitali Balasaniyən də baxır. Ermənilər özləri etiraf edədi ki, Natiqi biz öldürmədik, Natiqi biz doğradıq. Yəni, onun görünə işgəncə ilə öldürüblər Vitali Balasaniyən də və eləcə də bu daşnaqlar, tutulan daşnaqlar da elə ölməlidir. Elə cəzalanmalıdır. Vitali Balasaniyanın əməlləri iyrəncliyi çoxdur, həddindən artıq çoxdur. Amma mən su istəyəndə mənə sidik göndərdi. Mən su istədim, hətta yerdə balaca-balaca gölməçələr var idi. Mən onların suyun içib qutarmışdım. Qapını döydüm ki, mənə su gətirin. Erməni gətirdi mənə, almin kuruşkada su verdi. Suyu görəndə sevindim. Belə ağzıma aparanda sidiyini vurdu məni. Attım yerə. Onlara da bir bəhanə lazımdı insanı döyməyə. Və gəldilər o kuruşkanı yerə atmağıma görə. Məni cəzalandırmaq da döyməkdir. Dubinka ilə məni elə döyürdülər qızım. Elə bilirdim ki, daxilimdə orqanlarımı yeri dəyişir. Nəfəs ala bilmirdim. Mənə elə işgəncə verirlər. Rabitəçi olmuşam. Mənim əllərimi qapının arasına qoymağının da göstərişim Balasaniyən verirdi. Yəni o nə deyirdi olmalıydı. Qapının arasına sıxanda mən ilk dəfə elə bağırdım, qışqırdım. Yəni, əllərim heç nə eləyə bilmirəm, qışqırıram. O qədər söz var danışılmayan, yəni öz içimdə. Bəlkə də zamanı gələndə danışacağım. İnşallah sizdən müsahibəni bir də Xocalıda götürək. Xocalıya. Hamımız ora gedək. Mən bir söz də deyim, mən Xocalıya inanırsız. Xocalıdan çıxanda bir gənc idim, 20 yaşlı bir telefoncu qız idim. Amma bugün uzun saçım var idi, babırdan hörüyüm var idi. Amma bugün görürsünüz mən nə gündəyəm. Bax, bu günümün də səbəbkarı ermənidir. Balasaniyanlardır, o yanlardır. Bu xəstəlik çəkirəm, onkoloji xəstəyəm.
O xəstəliyə düçar olmağımın da səbəbkarı o yanlardı, balasan yanlardı. 30 ildir mən şəkər xəstəsiyəm. Mənim 30% sağlamlığım qalıb. Həkim dedi. 30% sağlamlığımla neçə il yaşayacağım bilmirəm. Amma Allah bizə Xocalıya getməyə nəsib eləsin. Amin.